Bu videomda ilk rahat öğrenme metodunu tatbik edeceğiz. Bu elmi bir piramide olarak düşünün. Piramidanın bünövrəsi ne derecede sağlam olarsa, onun mənimsənilməsi de bir o kadar daha elverişli olar. Bu elmin de bünövrəsini onun mündəricat hissesi təşkil edir. Mündəricatı bilmək artık qəbul proqramının nəzəri hissəsinin 5-10%-nə yiyələnmək deməkdir. Mündəricata nəzər salsaq, kimya elmini biz 3 qrupda: ümumi kimya, qeyri-üzvi kimya və üzvi kimya şəklində qruplaşdıracağıq. Növbəti videolarımda isə bu bölmələrə daxil olan mövzularla tanış olacağıq.